Salam dostlar. Bu gün mən Azərbaycan dilə növbəti testləri göstərəcəyəm sizə. Bugünkü dərslərimiz 9-cu sinif Azərbaycan dilindən olacaq. Açıq suallardır. Bəli, 4-cü, 8-ci sinifərdə öyrənmiş bir vəbatəxlərə dair diaqnostik qiymətləndirməni edəcəyik. Burada birinci tapşırıq o, Elər A və V Venn diaqramı nümunəsən, şəkildə adı çəkilən dövlət rəmzini Azərbaycan Respublikasının digər hər hansı bir dövlət rəmzi ilə müqayisə edin. Şəkildə Şe Azərbaycan bayrağı çəkilir. Bunu yazırıq sol tərəfə. Digər hər hansı bir dövlət rəmzi ilə gerib-geyiblə müqayisə edək. Azərbaycan bayrağında aypara var, lakin geribdə aypara yoxdur. Geribdə sümbül, palıd və daxilində alov var, lakin Azərbaycan bayrağında yoxdur. Bunları yazdıq, hər ikisinin qırağı sonra onların oxşar cəhətləri hər ikisində 8 qurşalı ulduz var hər ikisində Azərbaycan bayrağının üstündəki boyalar yəni rənglər hər ikisində də var göy qırmızı yaşıl məllik niyə məhz çərçivə daxilə verilmiş məkan çərçivə daxilə verilmiş məkanın adı Şuşadır çünki 8 may 1992-ci ildə Erməni təcavüzkarları Şuşanı işğal ediblər bayrağımızın ora sancılması torpaqlarımızın azad olunmasıdır və biz o günü səbirsizliklə gözləyirik çünki şanlı biz məəlməsindən ağla biz şüa artıq e, düşmən taptağının altındadır və biz oranın mütləq xilas etməliyik. Şeir məzmununa əsasən cədvəli tamamlayın. Problem Azərbaycanın bir çox ərazilərinin işğal altında olmasıdır. Şeirdə problemin həlli yolu öz şanlı Azərbaycan bayrağımızı həmin ərazilərə sancmaq, həmin əraziləri sancmaq. Məmməd Əmir Rəsulzadənin Bir kərə yüksənən bayraq, bir daha ənməz aforizmi şeirin məzmunu ilə əlaqəndirmək fikrinizi yaz. Hərisi Azərbaycan bayrağına, onun genilmləsliyinə həsr olunub. Onun onun müqəddəsliyinə, onun genilmləsliyinə həsr olunub. 5-ci sual. Mətəzə daxilində verilmiş misralardakı məcazi mənalı sözləri qeyd edin. Mətəzə da daxilində verilmiş Məntəzi daxilində verilmiş misralar bunlardır: Dərbəndin dərt hıçqıran sükutuna bələndin, o tayımda savalan, bu tayımda şah dağı. Oradakı məcazi söz, məcaz məcazi mənalı sözlər: dərt hıçqıran, bir də sükuta bələnmək. Bunlardır. Altı lüğətdən istifadə edər üzərində bir rəqəm yazılmış sözün leksik mənasını müəyyən edib yazın. Hür, orada bir hürün üstündə yazılıb, hür azad deməkdir. İkinci məndin məzmununa bağlı 3 Sual tərtib edib yazsın. 2-ci bənd. 2-ci bənd belədir. Yağının min hiləsi kükdən kələkdən keçər, e, sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələşdən keçər, göylərdə nur yağmuru, yerlərin göy quşağı, Azərbaycan bayrağı. Yağının hiləsi necə olar? Yağının hiləsi min min e, mətnin o hissəsində var idi. E, yağının hiləsi kükdən kələkdən keçər. Necə olar? Kükdən kələkdən keçər yağının hiləsi. Azərbaycan bayrağı salınan zaman nə baş verir? Dağlar yerindən oynayır. Azərbaycan bayrağının gözəlliyi barədə nə deyə bilərsən? Deyə bilirik ki, Azərbaycan bayrağı göy qurşaq Azərbaycan bayrağı göyllərin nur yağmuru, yerlərin göy qurşağıdır. 8-ci sual. Altından dalğalı xətt çəkilmiş ifadəni boş xənanaya köçürməklə mənasını çıxmağa uyğun şəkildə şərh edin. Can yerimsən. Yəni Can yerimsən şeirində belə idi. Cəngidə cövlan yerim, cövlanda can yerimsən. Burada can yerimsən məcazi mənada. Çünki orada cövlanda can yerimsən. Cövlan isə dövrü hərəkət deməkdir. Dövrə hərəkətli isə can yeri ola bilməz. Yəni burada məcazi mənada işlənibdir. Qarşısında heç bir zəhərs şərəsi qoyulmuş. Misranı tələffüz qaydasına uyğun şəkildə yazın. Bu isə misra dalğalı lənqərlərin yelpiklənən bayrağı, Azərbaycan bayrağı. Tələffüz şəkli isə belə olacaq. Dalğalı lənqərlərin yelpik Lanən Lə yarpağı. Gələcək zaman feili ilə başlayan söz sırasını gözləməyə köçün. İlk söz hansı sözdən sonra yazıldı? Səbəbini yazın. Çəkəcəyəm gözümə kölgən düşən torpağı. Burada söz sırasını gözləməklə yazılıb da. Kölgən düşən torpağı gözümə çəkəcəyəm. Belə olacaq. E, çünki e, feildən öncə tamamlıq işlənməlidir. Tamamlığı feildən qabaq yazacağıq. Sonra isə söz səz sırasını uyğunluqla düzəlsəyik. 11-ci sual. E, Şeirdə daha yüksək intonasiya tələb edən ifadəni və yüksək intonasiyaya tələb etməsinin səbəbini qısa yazın. Orda ən çox yüksək intonasiya tələb edən Azərbaycan bayrağı olur. Yüks yüksək hissəyəcanla deyilib və ondan sonra nida işarəsi qoyulub. Mətndəki 5 sifətli obyektin adını əlifba sırası ilə yazın. Mən yazmışam: Araz A ilə başlayır, Dərvan D ilə başlayır, Göyçay G ilə, Samur S, Şahdağ Ş. Azərbaycan Respublikasının sələdən kənardə yaşayan bir həmyaşınıza, həm yaşadınıza az günün münasibətilə göndərəcəyiniz Telegram mətnini yazın. Sənin anadan olmağının 15 illiyi münasibəti ilə təbrik edirəm. Can sağlığı, uzun ömür və xoşbəxtlik arzulayım. Bura Telegram ancaq bizdən mətn istəsin, tələb edin, onun gördüyü mətn hissəsini yazsın. 14. Mətnin nəticə hissəsini əhad edən plan tərtib edib yazın. Azərbaycan bayrağı suveren müstəqil dövlətimizin azadlıq simvoludur. Azərbaycan bayrağı yağı taptağında qalmış, fəqət tarixi, fəqət tarix öz hökümünü verəndə bütöv Azərbaycanın doğma əlləri için bir bayraq altında birləşərək qədim torpaqlarımızın xilas rəmzidir. Azərbaycan bayrağı. İndi keçək növbəti suala. Mətnində adı çəkilən coğrafi ərazilərdən biri hal-hazırda Qərbi Azərbaycanda yerləşir. Həmin coğrafi məkanla bağlı mətndə olmayan iki fakt yazın. Yəni bunu internet və sair saytlardan axtarıb tapa bilərik. Bura belə olacaq. Göyçə burada mətndə desəsən Göyçə ərazisində bəslinir. Qərbi Azərbaycan, yəni hal-hazırda Ermənistan ərazisindədir. Ərazi 4891 kilometrin kvadratı olmuşdur. 1988-ci illərdə illərədə Azərbaycanlıların yaşadığı ərazi olmuşdur. Mətndə adı çəkilən ərazilərdən Bilahaz hal-hazırda hazırda işğal altındadır. Buna əsasən iki fakt yəni Şuşa. Şuşada sən qonduğun daşa pir deyəcəm, çəkəcəyəm gözümə kölgən düşən torpağı. Yəni burada müəllif özü də demişdir ki, Şuşada sən qonduğun daşa pir deyəcəm. Yəni sən qoyduğun demə deməli ki, şüsha bizim ə, biz hal-hazırda düşmən taptağaldı. Burdan görsənir. 8 may. Birincisi internetdən yazmışam. 8 may 1992-ci ildə kafir ermənilər tərəfindən işğal olunub. Qonaq sözünü elə sözdə işlədin ki, sonuncu samiti cingiltili tələffüz olunsun. Yəni qonaq sözünü Elə sözlə işlətməliyik ki, sonuncu samitə cingilti. Cingilti cingil, tələffüz olunması üçün əvvəlcə ondan sonra s saitlə başlayan bir söz işlətməliyik. Buna görə də mən elə hələ hər kəsin işlətdiyi qonaq otağı sözünü götürdüm. Orda biz onu ə, qonaq x deyə bilmərik. Çünki onu biz qonaq otağı ə, qonaq elə q kimi də tələffüz edirik. Qonaq otağı indicə təmizlənmişdi. Orda q x-ın əvəslənmədi. Elə cingiltili cingiltili cingil, olaraq qaldı q kimi. gıçımı. Ancaq qrammatik əsasdan ibarət cümlə yəni yani, qrammatik əsas dedikdə mübtəda xəbər nəzər tutur. Məsələn, o getdi mübtəda o, getdi xəbər. Özündən sonra vergül işarəsi tələb etməyə modal sözlə cümlənin ortasında işədirək yazın. O sanki mənə bir söz demək istəyirdi. Orda sanki, sanki bənzətmə bildirən modal sözü. Ondan sonra vergül işarəsi qoyulmur. Nə əvvəl nə də sonra. Sən elə bil məşhur adamlara bənzəyirsən. Burada elə bil, o da yenə bənzətmə. Bir də guyadır. Lakin guyanı mən işlətmədim. Sanki elə bil guya. 20. Həm cins üzvlərdə hal şəkilçilərinin ixtisar olunduğu cümlə tərtib edib yazın. Həm cins üzvlərdə hal şəkilçilərinin ixtisar olunduğu Son zamanlar çay Göl və kanallarda təmizlik işləri çoxaltdıb. Burada son zamanlar çayda, göldə və kanallarda, göllərdə və kanallarda təmizlik işləri çoxaldırıb. Burada həm mənar şəklitsin, ixtisar etdim, həm də ki da şəklitsin. Çünki bunlara artıtdı nitikdə ağırlıq əmələ gəlir və bu cümləni deməkdə çətinlik yaranır. Sağ olun dostlar, bu ilçi idi. Yəni mədəni sualı sizin üçün sizin sizin üçün yazdım, tərtib etdim. Siz də mənim kanalıma abunə olun. Bundan sonra çox güman ki, 9-cu sinif materialı üzrə çalışmalar gələcək. Onların həllini izah etməyə çalışacağam Azərbaycan dilindən. Sağ olun, salamat qalın. Kanalı abunə olub like atmağı unutmayın.